Hal-hazırda Mincəçevirdə, Lənkəranda, Gəncədə fəaliyyət göstərən universitetlərimizdəki tələbə sayında artım var bir. Eyni zamanda orada çox ciddi infrastruktur layihələri var. Xüsusilə Mincəçevir Dövlət Universitetinin yeni kampusu, Cənab Prezidentin müvafiq sərəncamı ilə artıq tikintisinə bu yaxınlarda başlayacaq. Bu bildiyiniz ən müasir kampusda 10 min nəfərlik. Yəni bu bugünkü Mincəçevir təhsil, Mincəçevirdə təhsil alan şagirdlərin sayından təxminən 3 dəfə, 4 dəfə ən azı çox olacaq.